Buradan bura verilmeliydi. Buradan ora, oradan ora, oradan ora. 4 tane bedava. O problem yok. Çoğun buradan çıktı da oradan bağlanıyor. Benzden kaytar yeter.
Titan şirkəti olaraq biz bu Kaspian Agro sərgisində hal-hazırda iki böyük şirkətin sərgisindən hazırlamaqdayıq. Bunlardan biri Azersun, biri isə Azərşəkərdir. Bu hər iki stenddə biz mürəkkəb bir mühəndislik işi ortaya qoymuşuq. Və bizim heyət olaraq burada 30-a yaxın əməkdaşımız çalışmaqdadır. Ümid edirik ki, bu sərgidə qoyduğumuz ortaya ərsəyə gətirdiyimiz işlər sərginin ən gözəl stendləri seçiləcəkdir. Və biz bu işlərimizlə hər zaman müştərilərimizə öz kommunikasiyalarını effektiv şəkildə qurmağa kömək olmuş olacaq. Hal-hazırda gördüyünüz stend Azərşəkər və Cilan Pivot şirkətlərinə məxsus sayısı 225 kvadrat metr olan çöl stendidir. Və komandamız bu stendin keyfiyyətli şəkildə təhvil verilməsi üçün hal-hazırda əlindən gələni etməkdədir. Bugünkü sərgidə şirkətimiz Azersun, Cilan Pivot və Azərşəkərə məxsus stendlərin dizayn edilməsində və quraşdırılmasında rol oynayıb, təşəbbüs göstərib və hal-hazırda arxamızda gördüyünüz bu stend Azərşəkərə məxsus stenddir və sərginin ən diqqət çəkən stendlərindən biri olmaqla yanaşı ideya baxımından, fərqli baxımından ən çox visitor qəbul edən stendidir. Andijonliklar va shahar mehmonlari, bormisizlar, omonmisizlar, hammalaringizga assalomu alaykum deymiz yana bir bora. We'll be right back.
Globallaşan dünyada markanızı tanıtmaq işinizin böyüməsinə, daha çox uğur əldə etmənizə kömək edəcək. Markanızı hədəf kütlənizə estetik şəkildə təqdim etmək isə rəqabət üstünlüyü üçün şübhəsiz ki, bir zərurətdir. Biz elə bu yerdə sizlərə dəstək oluruq. 18 illik təcrübəmiz, peşəkar komandamız və operativ xidmətlərimizlə markanıza keyfiyyətli reklam həlləri təklif edirik. Çöl reklamları, stendlər və vitrinlər, yönləndirmə nişanları, tanıtma sistemləri, geniş formatlı çaplar, dizayn və layihələndirmə xidmətlərimizlə hər zaman yanınızdayıq. Vitam, biznesinizi bizimlə böyüdün.